Salam değerli izleyiciler, kanalımıza hoş geldiniz. Bugün size satışta olan daha bir mənzili təqdim edirəm. Başlamadan önce 2 saniyenizi ayırıp kanalımıza abone olmağı ve videonu beğenmeyi unutmayın. Mənzil yerleşir Azərbaycan ərazisində, Azərbaycan metrosuna piyada 8-9 dəqiqəlik məsafədədir. Yeni tikili yaşayış kompleksində yerleşir, qanuni 2 otaqlı mənzildir ve indi göstereceğim, yani mənzildə olan bütün tam əşyalarla birlikte satılır. İndi otaqları gəldisə də ümumi məlumatlar sizin nəzərinizə çatdıracağım. İlk öncə başlayaq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır, girişdə belə bir lüstr quraşdırılıbdır. Otaqların yerləşməsi sizin nəzərinizə çatdırım. Deməli girişdən bu solda yataq otağıdır, sağda sanuzel, mətbəx və qonaq otağı. Mənzil dediğim kimi yeni tikili binanın 14-cü mərtəbəsində yerləşir. İndi keçək bir-bir otaqları da göstərim sizə və ətraflı məlumat verim. Bura bizim qonaq otağıdır. Təxmini ölçüsü 25-27 kvadrat olar. Yeni təmirli bir mənzildir və təmirdən sonra mənzildə ümumiyyətlə yaşayış olmayıbdır. Və bu gördüyünüz əşyalar da hamısı təzədir və qiymətə daxildir. Gördüyünüz kimi burada divan kreslo. Televizor atlığı, əlavə olaraq şkaflar var, 6 nəfərli stol, yəni bunları gördüyünüz bütün əşyalar hamısı qiymətə daxildir və ortada belə bir lüstrdə yerləşdirilibdir. Nəzərinizə çatdırın ki, mənzilin 2 eyvanı var, eyvanın birində həm bu qonaq otağından və mətbəxtdən çıxış var və digər eyvana isə yataq otağından çıxır. Eyvanı da sizə göstərim. Mənzilin istilik sistemi kombidir. Aparat burada quraşdırılıbdır, qaz sayğacı burada stabilizator. Hər bir şey qoyulub hazır vəziyyətdədir. Və binanın həyətində belə gördüyünüz uşaqlar üçün oynamaq üçün meydançalar var. Binanın əlavə 3 mərtəbəli yerüstü qarajı var. Maşınları saxlamaq üçün. Burası isə mənzilin mətbəxidir. Burada da mətbəx mebeli quraşdırılıb. Əlavə olaraq burada qaz, aspirator, bunlar da quraşdırılıb. Hamısı hazır vəziyyətdədir. Böyle bir üçlü lüstr yerləşdirilibdir. Yəni, sərgəli bir mənzildir. Mətbəxin də ölçüsü normaldır. Yəni, iki otaqlı bir ev üçün geniş bir mətbəxi var. Yəni, burada rahatlıqla stol da yerləşdirə bilərsiniz. Soyuducunun yeri. Burada nəzərdə tutulur, paltaryan yeri isə buradır və dediyim kimi eyni zamanda buradan da bayaq çıxdığımız eyvana çıxış var mətbəxdən. Bura isə mənzilin yataq otağıdır. Yataq otağının ölçüsü təxmini 20-22 kvadrat olar. Burada da gördüyünüz gibi yataq dəsti yerləşdirilibdir. Bu da təzədir, yəni heç istifadə olunmayıb. Görürsünüz, yəni şkaflar hamısı təzədir. İstərim bunlar da. Burada əşyaları da rahat yerləşdirə bilərsiniz. Güzgülü belə bir şkaf yerləşdirilib burada. Yəni bu gördüyünüz bütün əşyalar qiymətə daxildir və qeyd etdiyim kimi mənzilin istilik sistemi kombidir. Radiatorlar da quraşdırılıb, göstərim. O da həm burada, həm qonaq otağında. Yəni hər bir şey tam hazır vəziyyətdədir və bu da mənzilin ikinci eyvanıdır. Burada genişdir. Burada stolda yerləşdirə bilərsiniz əlavə oturmaq üçün. Yəni istədiyin hər bir şey, yəni əlavə şkaf yığıla bilər burada. Və binanın yanında məktəb də var gördüyünüz kimi. Məktəb, bağça, supermarketlər, yəni bütün infrastruktur var burada.
Bu isə mənzilin sanı zildi. Burada da aksesuarlar quraşdırılıb, belə bir ara kəsmə duş kabin yığılıb. Duş qoyulub, suşilka, unitaz. Yəni bütün aksesuarlar hamısı tam hazır vəziyyətdədir. Və əlavə olaraq burada da bir dənə radiator qoyulubdur giriş hissədə. Belə, mənzil haqqında məlumatları bir daha sizin nəzərə çatdırım. Yerləşir Həzəstanov ərazisində. Həzəstanov metrosuna piyada 8-9 dəqiqəlik məsafədədir. Yeni tikili yaşayış kompleksində yerləşir. Yeni tikili kompleksinin 14-cü mərtəbəsindədir. Qanuni 2 otaqlı mənzildir. Ölçüsü 95 kvadratdır. Binada dediyim kimi bütün şərait var. Qaz, su, işıq daimidir. Bu barədə heç bir problem yoxdur. Mənzilin sənədi çıxarışdır, yəni kupçası var. Bütün sənədlər də qaydasındadır. Və mənzilin start olaraq qiyməti gördüyünüz bütün əşya və avadanlıqlar birlikdə start olaraq qiyməti 153 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.